Artık 4 ildir ki kriminal lider Sasha Şamaz'ın harda olduğunu hələ də tapa bilmirlər. Rusiya Daxili İşlər Nazirliyi kriminal mühitin lideri olan Aleksandr Şamazov'un harda olduğu barədə məlumat verənə yarım milyon rubl mükafat elan edib. Xarici kütləvi informasiya vasitələrində verilən məlumata görə bu barədə polisin regional idarəsinin mətbuat xidmətindən məlumat verilib.